2021 yıl yanvarın 11'inde imzalanmış üçtərəfli bəyanatdan sonra yaranan üçtərəfli işçi qrupu bir neçə görüş keçirərək konstruktiv diyalog reallaşdırıb. Kommunikasiyaların açılmasına və iqtisadi əlaqələrə xidmət edəcək bir sıra təkliflərlə çıxış edib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova keçirdiyi ənənəvi briefingdə bu barədə məlumat verib. Ümid edirik ki, bu işçi qrupu yaxın gələcəkdə fəaliyyətini bərpa edəcək. Düşünürük ki, bu, birgə infrastruktur proqramının mərhələli şəkildə reallaşmasına kömək edəcək. Eyni zamanda bu, həm Ermənistanın, həm Azərbaycanın, həm də region olaraq Cənubi Qafqazın marağına tam uyğundur. Nazirlik rəsmisi onu da bildirib ki, Rusiyanın Azərbaycan və Ermənistanla yaxın əlaqələri var. Rusiya, Ermənistan-Azərbaycan dövlət sərhədindəki vəziyyətə böyük diqqət ayırır. Həmçinin, sülh məramlı kontingentin olduğu Qarabağdakı vəziyyət də Rusiyanın diqqətindədir. Rusiya regionda sabitliyin qorunmasına mühüm töhfə verir. Humanitar vəziyyətin normalaşmasında da iştirak edirik. Eyni zamanda Bakı və İravan arasında etibarın artırılmasına kömək edirik. Gələcəkdə BMT və UNESCO-nun missiyalarının bölgəyə girişinin təminatına dəstək verəcəyik. Əlbəttə ki, Azərbaycanla Ermənistan sərhəddində regional vəziyyətə aktiv təsir göstərən və tərəflər arasında dialoqa kömək etməyən hər hansı eskalasiya bizi narahat edir. Bu, mülki vətəndaşlar arasında itkilərə gətirib çıxarır. Maria Zakharova sərhəddəki insidentlərin siyasi və diplomatik yolla həll olunmalı olduğunu vurğulayıb. Qeyd edib ki, davamlı deeskalasiya Azərbaycan və Ermənistan sərhəddindəki münasibətlərin normallaşmasına yönələn səylərlə təmin edilə bilər. Nazirlik rəsmisi Rusiya tərəfindən kartografik materialların olduğunu, bunun tərəflər arasında münasibətlərin inkişafına kömək edəcəyini vurğulayıb.